YouTube kanalımıza abone olun. Bakıda müəllim dərs zamanı vəfat edib. Yenyavaz.com APA-ya istinadla xəbər verir ki, Bakı şəhəri 89 nömrəli tam orta məktəbin Azərbaycan dili və ədəbiyyatı müəllimi Maysa İsmayılova oktyabrın 11-də 9-cu sinfinə tərsi zamanı ürək tutmasından vəfat edib. Məktəbdən bildirilib ki, İsmayılova sinfə daxil olan zaman özünü pis hiss etdiyi üçün çantasından dərman çıxararaq qəbul etmək istəsə də anidən hoşunu itirib. Dərhal məktəbin tibb bacısı və rəhbərlik məlumatlandırılıb və təcili tibbi yardıma müraciət edilib. Təəssüf ki, müəllimin həyatını xilas etmək mümkün olmayıb. Bakı Şəhəri üzrə Təhsil İdarəsindən faktı təsdiqləyiblər.